Putin kimi bir necə deyələr, sərt bir adam var, avtoritar diktator var, əlini stolun üstünə çırpır və istədiyini 145 milyonu xalqa yedizdirir. Yəni, ağa, qara da deyəndə Rus xalqını onu yedizdirir, ağa qırmızı da deyəndə Rus xalqı onu yemək məcburiyyətindədir və bütün dünyanı iflic eləyib, barmağına dolayıb. Belə bir Putin var. Ona görə də qüvvələr nisbəti Qərbin xeyrinə fərqlidir. Mən sizlə razıyam. Qərbində 10 dəfə daha güclüdür, Rusiya 10 dəfə daha zəifdir. Amma Putin nədənsə hesab edir ki, bu illər ərzində, məsələn, qarşısında kim olubsa bunu yedizdirə bilir. Məsələn, Barack Obama yedizdirməyib. Nə istəyibsə eləyib də. Gürcüstana daxil oldu Rusiya, Obama neynədir ki? Kırmı işğal etdi, neylə? Tiflisi qorudular, axıra kimi girə bilmədi, onu açıq, gəlin, onu deyədik. Tiflisi qorudular. 6-cı flotiliyanın flagmanı da gəldi Qaradəniz. Mən düşünürəm ki, Putin heç Tiflisi götürmək niyyəti yox idi. O sadəcə... Bakı Ceyhan Dibilisi çox önəmli idi. O hansı bir məqamda qərbə anlatmaq istəyirdi ki, mən gedə bilərəm, buna gedə bilərəm, amma burada dayanıram. Təşəkkür xanım, gedirdilər. Birincisi, Abxaziya Rusiya lazım deyil. Bayın da görünür ki, Abxaziya onun bir qara yaradı bətnində, bu dəqiqə onun da bəlasını görür. O, Tiflisi götürəndən sonra, o bizim Bakı Ceyhan Dibilisi keçirdi onun əlinə və o dövrdə bizim indi bugünkü kimi 44 günü savaş da olmamışdı. Erdoğanla da belə münasibətlərimiz, yəni Türkiyə ilə münasibətlərimiz yoxdur burada. Nəcməddin Sadıqov da burada idi, hər şey də burada idi, düzdür. O dövrdə həmən o borunu istəyirdi Navarasistan ötürsün o tərəfə. Sadəcə İngiltərənin marağı var o boruda deyənə. İsrailin marağı var deyənə. Mən yenə də düşünürəm ki, Türkiyənin marağı olduğuna görə Amerika 6-cı flotiliyanın flaqmanını gətirdi. Mən yenə də düşünürəm ki, bilirsiniz, Azərbaycan siyasi rəhbəri ilə Rusiyanın münasibətləri o zaman da yaxşı olub və orada heç bir problem yox idi. O borunun çəkilməsinə düzdür ki, əsli müqaviləsi bağlananda Rusiya öncə biraz etiraz elədi, amma sonra Rusiyanın Azərbaycan hakimiyyəti bir dil tapdı. Biraz deyil, onlara... Qarabağda qan tökülürdü və Qarabağ aldılar əlimizdən. Gildəki xan. Təbii, onlar hamısı... Yox, Qarabağ Əbülfəz Elçibəyin hakimiyyəti dövründə baş verdi. Yox. Siz yazıda salırsınızsa, gedən rayonlar... Bəli, 6 rayon Heydər Əliyevin hakim. Amma o 6 rayon... Tükürlər Əlifsi idi ki, əsli müqaviləsində qol çəksin deyən, onlar onu bizim əlimizdən alırdı, qan tökürlər orada. Sonra, Xarkıç Krovi dedilər bizə. Yox, yox. Anlaşma oldu, razılaşma oldu. Rusiyanın əsas marağı Azərbaycanın, Azərbaycanda demokratiyanın qarşısına alınması idi. Azərbaycanın qərbə inteqrasiyanın qarşısına alınmalı idi. Və bu proses dayandı. Əbülfəz Elçibəy getməklə Azərbaycan demokratiya yolundan əhəmiyyətli dərəcədə geri çəkildi. Ölkədə avtoritar hakimiyyət formalaşdı və bu Rusiyanı məmnun etdi. Ondan sonra da hər illər uzun Rusiyaya, belə deyək də, kontribusiya sanki verildi də. Yəni, o Rusiyanın silah... Metal alımına, nə bilim, 4 milyard, 5 milyard və Rusiya məmnun edildi burada. Bu məsələ yadınıza salım sizi, mən bəzi məqam vardı. Bir onunla sonra qaydaq yəni bizimizə. Çünki o dövrdə, həmən məqamda Rusiya ilə bizim münasibətlərimiz elə belə idi. Yəni, bizim əsas münasibətlərimiz Süleyman Dəmirəllə idi. Mənim dostum, qardaşım Süleyman Dəmirə və Rusiyanın gözünün qabağında da burada Türkiyənin təyyarələri uçurdu. Rusiya ona İranla birlikdə çox məyus olmuşlar. Və bizim də Rusiyanın Azərbaycanı işğal etməsi nə üçün lazımdır? Bizim demokratiya zərbələrini maraqlandırmır. Əsas bizim resurslarımızdır. Bizim də resurslarımız tarixdə 200 ildə ilk dəfə Rusiyanın əlindən alınıb üzü qərbə tərəf yönəltməyi bu Rusiyanın bütün imperiya siyasətinin ağzına bir şillə vurmalıdır. Kamran bəy, Rusiyanın neft qazı Azərbaycandan az idi. Rusiyanın bizim resursumuz ehtiyacı var idi. Əlbəttə mənim qəmat olmuş. Bizdən az deyil, amma Rusiyanın neft qazı, bax bugün niyə Avropa ayaqdadır? Çünki Rusiya neft qazını Avropaya verir, o neft qazı ona lazımdır ki, Avropanın əlində saxlasın. Amma bizim də neft qazı özü əlində aparır sonra, onda Avropa onun əlində bir cilovunda necə sizə oynanacaq. Baxın, bu Ukraynaya işğal başlayanda bütün neft qaz daha çox biz buradan Avropaya getdi. Və Avropa Birliyinin komissarı, bilirsiniz də, Simpson, xanım Simpson, o da gözəl bir xanımdır. Xanım Simpson bizə təşəkkür bildirdi. Düzdür, biz üçün televiziyada kanallarda onu danışmırlar və təşəkkürlər dedi ki, siz Ukraynanı xilas etdiniz və qərbi bu çətin günlərdə, birinci il, Putin Ukraynaya girəndə birinci il Avropanın vəziyyəti pis idi. Onu işıqdan, sudan, istilikdən kəsəcəkdi və orada soyuq olsaydı, Avropada bütün o hakimiyyətlər çökəcəkdilər. Orada bir siz demokratik ölkə. Kamran bəy, siz Azərbaycanın rolunu hədsiz dərəcədə şişirdiniz. Mən Azərbaycanın rolunu şişirdim, ancaq faktları qeyirləri danışıram. Azərbaycanın rolunu şişirmək də yaxşı şeydir, mən Azərbaycanlıyam təbii ki. Mən başqa şeydən danışıram. Mən onu demək istəyirəm ki, əgər Azərbaycanla, baxın, qərbə, qaz və neft getməsəydi, Təkcə Azərbaycanın yox, Azərbaycandan, hətta Qazaxıstanda bilirsiniz də nə qədər bura yüklər gəlir və gedir. Avropanın birinci il Rusiyanın qabağında dayanması çox çətin olacaqdır. Simpson da mənim qohumum deyil,
Düzdür? O Avropa Birliyinin komissarıdır. Nə üzrə komissarıdır? Həmən o yanacaq və neft qaz üzrə komissarıdır və o elə belə təşəkkür niyə bildirsin ki, bizə demokrat demirsiniz, yoxdur. Bizə niyə demokrat olmayan ölkə təşəkkürünü bildirsin? Çünki bu faktdır. Üstəlik də həmən müharibə başlayandan sonra biz məhz biz Ukraynaya yardım etdik və mən güman edirəm ki, Ukraynaya yardım mitingi Azərbaycanda, demokratiya yoxdur Azərbaycanda, düzdür? Azərbaycanda demokratiya yoxdur deyəndə 100 minlik burada miting ola bilməzdi. Biz bütün dünyaya və Rusiyaya buradan nümayiş etdirirdik ki, biz Ukraynanın yanındayıq və indi Ukraynanın yanındayıq. Amma münasibətimiz Rusiyadan yaxşıdır, bu normaldır. Yəni, gururuz özümüzə. Olarım mən öz fikrimi. Buyurun, əlbəttə, təbii ki. Azərbaycan xalqı həmişə Ukraynanın yanında olub. Bir mənalı olaraq Azərbaycan xalqının mövqeyi budur. Azərbaycan həmişə azadlığın, ədalətin Azərbaycan xalqı yanında olub. Xüsusilə də nəzərə alsaq ki, biz Rusiyadan, Ukraynadan az çəkməmişik 30 il ərzində. O 5%, 3% ola bilər, xalq belə. İkincisi, Azərbaycanın Avropaya verdiyi qaz, Avropanın qaz təchizatının, bilmirəm, 0.5%-dir, ya 1%-dir, ondan artıq deyil. Avropa o qazdan ölçüb. Avropa o qazdan imtina eləyir. Avropanın parlamentində qərar qəbul edib ki, biz Azərbaycanın ucuzu qazını da istəmirik. Avropa öz qaz təchizatını ayağa eləyəcək. Eləyəcək, təbii ki. Eləyəcək. Qipiyə sanksiya qoyacaq. Əgər Azərbaycanın insan hüquqlarının vəziyyəti düzəlməsə, eləyəcək və bu bir mənalıdır. Yəni sanksiyalar olacaq. Və bu qədər Rusiyanın neftindən, qazından imtina eləyən Avropa üçün Azərbaycan 0.5% qazı nə deməkdir? Nə dəyişdirir ki, Avropa öz problemini həll eləyib artıq. Qaz təchizatını. İndi həll eləyib. Deyirəm ki, indi artıq. Hətta məsələn o savaş təzə başlayanda Van der Leyen gəldi İlham Əliyevlə yeni qaz sazişi imzaladı, amma görürsüz maliyyələşdirmədilər. Onu maliyyələşdirməkdən imtina etdilər, çünki heç onlara ehtiyac da yoxdur artıq onu etdi. Orada müxtəlif səbəblər var. Həm ekoloji səbəb var, çünki yaşıl enerjidən başqa enerjiyə maliyyə qoymurlar. Yəni, onu demək istəyirəm, Kəmran bəy, Əbülfəz Elçibəyin hakimiyyətinin devrilməsi demokrasiya faktoru ilə bağlı idi, Azərbaycanın qərbə doğru inteqrasiya faktoru ilə bağlı idi. Rusiya burada öz canişini yerləşdirmək istəyirdi, onun canişini Ayaz Mütəllibov idi. O alınmadı, Heydər Əliyev vəziyyətdən istifadə elədi, özü hakimiyyətə gəldi. Yəni, Heydər Əliyev Rusiyanın variantı deyildi əvvəlcədən. Amma qısa bir müddətdən sonra Əbülfəz Elçibəyin təbii ki bu işdə qətiyyət çıxarda dayanmışdı. Yox. Əbülfəz Elçibəy, Əbülfəz Elçibəy Heydər Əliyevi dəvət etmişdi ki, siyasi hakimiyyəti qoruya biləcək. Azərbaycan tölünü saxlamaq üçün və Azərbaycan Türkiyə tərəf inteqrasiya etmək üçün məncə o lazım idi. Amma Heydər Əliyev hakimiyyətə gələndən qısa bir müddət sonra Rusiya ilə də anlaşdı. Yəni, əsrin müqaviləsində müddətində hiss olunurdu, qısqançlıqlar var idi, narazılıqlar var idi, bu açıq hiss olunurdu, amma qısa bir müddətdən sonra Rusiya ilə anlaşdılar. Qarabağ məsələsi donduruldu. Qərb əlbəttə ki, bu əsr müqaviləsini dəstəklədi əlbəttə, qərbin layihəsində. Qərbin buradan sərf eləyən bizim neftimizi və bizlə də birlikdədirlər. Rusiyanın da maraqlı təmin olunur. Rusiyanın da Rusiyanın iqtisadi marağı, üzr istəyirəm, siyasi marağı təmin olundu. Qərbin iqtisadi marağı və Azərbaycan iqtisadi baxımdan qərbə inteqrasiya etdi. Bu neft və qaz. Əsas oldu. Yəni əsas da əsl iqtisadi baxımdan da demək olmaz. Yalnız enerji resursu baxımından, çünki bizim iqtisadiyyatımız yoxdur. Amma siyasi baxımdan Azərbaycan Rusiyanın çevrəsində qaldı. Gəlin qardaş bir də Gürcüstana baxın. O Gürcüstandan keçən boru, onu demək istəyirəm. Yəni Azərbaycanın hamısını fikrimizi söylədik. Məncə biz birbirimizə bilirsiniz münasibət. Bəli, bəli, əlbəttə. Və tamaşaçılar. Bizim mövzumuz da başqadır. Biz Putinlə danışmalıyıq. Biz qayıdırıq bu günə. Yox, bugünkü hadisələrdən təkcə Putin yox, bugünkü hadisələrdən danışmaq istəyirəm. O boru, oradan keçən boru. Türkiyənin həyati borusudur. Qərb qoyuram bir tərəfə. Türkiyə də qərbdir. Və Gürcüstana əgər Putin 2008-ci ildə tamamilə ələ keçirsəydi ki, qərbin səsi çıxmayacaqdı ki, indi də görürük səs çıxmır. Heç Gürcüstan onların heç vecinə deyil. Saakaşvili içəridə çürüyür, ölür, heç səslərini çıxartmırlar. O borunu qorumaq üçün, məhz o borunu qorumaq üçün, Britaniya, Amerika, o Amerika sadəcə Qara dənizə birdən-birə Abxaziya gedib, Osetiya gedib, 6-cı flotiliyanın flagmanını gətirməzdi heç vaxt. Orada Yordaniyadan ordu çıxardıldı, gətirdi Gürcüstan. Britaniya da ora deməli gəldi. Niyə gəldi Britaniya? O təbii ki, öz iqtisadi maraqlarını qorumaq üçün. Mən nə deyirəm? İqtisadi siyasi, Britaniyanın da siyasi maraqları var. Ora Britaniyanı bağlayan kimdir? Azərbaycandır. Mən deyirəm, Amerika çəkmir. Amerikada Britaniyanı ora bağlayan özün maliyyə maraqları. Mən onu deyirəm. British Petroleum da icazə verməsiydi, biz o maliyyə maraqları Rusiyaya versəydi, Britaniyanın burada maraqları olmayacaqdı və Britaniya da heç nə edə bilməyəcəkdi. Məsələ ondan gedir. Mən deyirəm, nəyə gəlirəm? Gürcüstana qoyma Amerika girməyə. Mən sizinlə tamamilə razıyam ki, Amerika öz oyununu oynayır və axıra kimi getmir bu işlərdə.
Və Amerikanın Obaması da, sonra ondan sonra gələn xəttdə, demokratların xətti tamamilə Reaganın xəttindən fərqlidir. Tam fərqlidir, bəli, bəli, tam fərqlidir.